إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد الواجيز كتاب أخ دوام ومتيريك قال مشيخ اقتداء القادر على القيام بالجالس وأنه يجلس معه أشتدنا عن عائشة أنها قالت صلى رسول الله صلى الله عليه وسلم في بيتي وهو شاكين فصلى جالسا وصلى ورآه قوم قياما فأشار إليهم أن اجلسوا فلما انصرف قال إنما جعل الإمام ليتم به فإذا ركع فاركعوا، وإذا رفع فارفعوا وإذا صلى جالسا فصلوا جلوسا. Aşarədillallah nə deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm xəstəliyindən şikayətləndiyi üçün e, evində namaz qılırdı. E, yəni xəstələndiyi üçün evində namaz qılırdı. O oturaraq namaz qıldı və arxasında bir neçə nəfər namazı ayaq üstə qaldılar. Peyğəmbər sallallahu əleyhi və səlləmə onlara oturub qılmağı işarə etdi. Namazı bitirdikdən sonra isə belə dedi: "İmam təbi olunmaq üçün təyin edilmişdir." وَعَنْ أنس قال سقط النبي صلى الله عليه وسلم عن فرس عن فرس فجحش شقه الأيمن فدخلنا عليه نَعُودُهُ فَحَضَرَتِ الصلاة فصلى بنا قاعدة فصلينا وراءه قعودا فلما قضى الصلاة قال إنما جُعِلَ الإِمامُ لِيُؤْتَمَّ بِهِ فَإِذَا كَبَّرَ فَكَبِّرُوا وَإِذَا سَجَدَ فَاسْجُدُوا وَإِذَا رَفَعَ فَارْفَعُوا وَإِذَا قَالَ سَمِعَ اللَّهُ لِمَنْ حَمِدَ فَقُولُوا رَبَّنَا وَلَكَ الْحَمْدُ وَإِذَا صَلَّى قَاعِدًا فَصَلُّوا قُعُودًا أَجْمَعُونَ Anasun radiyallahu deyir ki, Peygamber sallallahu alayhi ve sellem atdan yıxılmış və sağ tərəfi sıyırlılmışdı. Biz ona baş çəkmək üçün onun evinə getdik. Namaz vaxtı gəldi və o oturan halda bizə namaz qıldırdı. Biz isə onun arxasında oturub namaz qıldıq. O namazı bitirdikdən sonra dedi: "İmam təbə olunmaq üçün təyin edilmişdir. O təkkir gətirdikdə siz də təkkir edin. O səcdə etdikdə siz də səcdə edin." O duranda siz də durun. O Səmi Allahu limen hamide deyəndə siz də de, Rabbena və lekel hamdin. O oturur namaz qılsa isə hamınız oturub qılın. El <laughs> məmumul vahidu yaqumu <laughs> an yeminil imami bi hayza'ihi. Sawa. İmamə təbi olan kimsə tək olarsa o imamın yanında eyni sırada dayanır. عن ابن عباس رضي الله عنهما قال بت في بيت خالة ميمونة فصلى رسول الله صلى الله عليه وسلم العشاء ثم جاء فصلى أربع ركعات ثم نام ثم قام فجئت فقمت عن يساره فجعلني عن يمينه Əbnəbəs Radiyallahu Anhu deyir ki, mən xalam Meymunənin evində gecələdim. Peyğəmbər sallallahu alayhi vəsəlləm işa namazını qılıb evə gəldi və 4 rükaət namaz qılıb yatdı. Sonra oyandı və namaz qıldı. Mən gəlib onun sol tərəfində dayandıqda o məni sağ tərəfinə çəkdi. El-itnani tasaiidan yaquman saffan xalfal imam. İmama tabe olan 2 və daha artıq sayda insan imamın arxasında səf qurup dayanırlar. عن جابر قال قام رسول الله صلى الله عليه وسلم ليصلي فجئت فقمت عن يساره فأخذ بيدي فأدارني حتى أقامني عن يمينه ثم جاء جبار بن صخر فقام عن يسار رسول الله صلى الله عليه وسلم فأخذ بأيدينا جميعا فدفعنا حتى أقامنا خلفه Cəbir radiyallahu deyir ki, Peyğəmbər sallallahu alayhi və sallam namaz qılmaq üçün ayağı qalxdı. Mən gəlib onun sol tərəfində dayandım. O isə mənim əlimdən tutub məni sağ tərəfində dayandırdı. Sonra Cəbbar ibn Səxr radiyallahu anhü, gəlib Peyğəmbərin sallallahu alayhi və sallamı sol tərəfində dayandı. O bizim hər ikimizin əlindən tutub arxa tərəfə çəkdi və arxasında dayandırdı. فإذا كان المأموم امرأة فإنها تقوم خلف الإمام إمامة تابع olan قادن إمام أرخصن عن أنس بن مالك أن رسول الله صلى الله عليه وسلم صلى به وبأمه أو خالته قال فأقامني عن يميني وأقام المرأة خلفنا Anəs ibn Məlik, rəziyallahu anh, peyğəmbərin sallallahu alayhi və sallamın ona və anasına, yaxud xalasına namaz qıldır, qıldırdığını vəsf edərək deyir: O məni sağ tərəfində, qadını isə arxamızda dayandırdı. Vucubi, vucubu vucubu təsviyat-ı səfufi. Səfləri düzəltməyin vacibliyi. Yecibu alal-imam an la yedxula E, fi salati hatta tastawiya as-sufuf wa an ya'mura hum bidhalika wa an yaliyyat taswiyata bi nafsihi aw ya'mura man yusawwihha imam saflar düzəlmədən namaza başlamamalı cemaata safları düzəltməyi əmr etməlidir ya özü ya hoxda başqasına bu işin icrasını həvalə etməlidir an <laughs> anas ibn qala qala rasulullah sallallahu alayhi wa sallam sawu sufufakum fa inna taswiyata as-saffi min tamam as-salati Anas radiyallahu anhu Peygamberin sallallahu aleyhi ve sellem böyle dediğini rivayet eder. Sıflarınızı düzəldin. Həqiqətən sıfların düzəldilməsi namazın kamilliyindəndir. Ve anı Mesud qala kan Rasulullah sallallahu aleyhi ve sellem yemsahu menakibena fi ssalati ve yequlu istavu ve la tahtelifu fe tahtalif qulubukum. Abu Masud radiyallahu anhu deyir ki biz namaz üçündə dayananda Peyğəmbər sallallahu alayhi ve sellem əli ilə çinlərimizə sürtər və dəyərdi. Bərabər dayanın, əyri-üyrü dayanıb ayrılmayın ki, qəlbləriniz də ayrılmasın. Wa an-Nu'man ibn Bashir qala: "Kaan Rasulullah sallallahu alayhi ve sellem" يسوي صفوفنا حتى كأنما يسوي بها القداح حتى رأى أن قد أقلنا عنه، ثم خرج يوما فقام حتى كاد يكبر فرأى رجلا باديا صدره من الصف فقال عباد الله لتسون صفوفكم، أو ليخالفن الله بين وجوهكم Nu'man ibn Bashir radiyallahu deyr ki, Peygamber sallallahu alayhi ve sellem səflərimizi düzəldərdi. Sanki bu səflər ox ucuqlarına taxılacaqdı. Sonra ə, biz səfləri tam düzəltməyə alışdıq, amma bir gün o namaza durduqda təkbir etməyə az qalmış, bir nəfərin sinəsinin səfdən önə çıxdığını gördü və dedi ki, اي اللهم بندلاري سەفلərinizi düzəldin الله سيزن Allah نزيد üzlərinizi bir-birinizdən ayıracaqdır. وعن ابن عمر أن رسول الله صلى الله عليه وسلم قال اقيموا الصفوف وحاذوا بين المناكب وسدوا الخلل ولينوا بأيدي إخوانكم ولا تذروا فُرُجَاتٍ للشيطان ومن وصل صفاً وصله الله ومن قطع صفاً قطعه الله İbn Ömar radiyallahu anhə Peyğəmbərin sallallahu alayhi və sallam belə dediyini rivayet edir. Səflərinizi düzəldin, çiyinlərinizi bərabər tutun, boşluqları doldurun, qardaşlarınıza qarşılıqlı şəkildə mülayim davranın. Şeytan üçün boş yer saxlamayın. Kim səfi birləşdirərsə Allah da onu öz rə, ona öz rəhmətini çatdırar. Kim səfi ayırarsa Allah da onu öz rəhmətindən ayırar. وعن ناس أن رسول الله صلى الله عليه وسلم قال رصوا صفوفكم وقاربوا بينها وحاذوا بالأعناق، فوالذي نفسي بيده إني لا أرى الشيطان يدخل من خلل الصف كأنها الحذافو. آه Anəs rədiyallahu anhu peyğəmbərin sallallahu alayhi və sallam belə deyir: Səflərinizi düzəldin. Səflərin arasını yaxınlaşdırın. Çiyinlərinizlə bərabər tutun. Nəfsim əlində olanı an da olsun. Mən şeytanın səflərin boşluqlarından necə keçdiyini görürəm. O sanki qara rəngli kiçik qoyuna bənzəyir. Kayfə tusə vəs sufuf. Səflər necə düzəldilir? عن <an> أنس عن النبي صلى الله عليه وسلم قال أقيموا صفوفكم فإني أراكم من وراء ظهري وكان أحدنا يلزق منكبه بمنكب صاحبه وقدمه بقدمه أنس <an -Nas> رضي الله عنه فيغمبر صلى الله عليه وسلم بلى دين رواية دين سفلانزا دزالدين من سزا أرخامدا دا Ənəs deyir ki, bizim hər birimiz çiyinini yanındakının çiyininə, ayağını da yanındakının ayağına birləşdirərdi. <laughs> Nu'man ibn Məşir rəyətu rəcülə minnə yulziqu ka'bəhu bi ka'bi sahibih. Nu'man ibn Məşir rəziyallahu anhu belə deyir, bizi namazda durarkən görsəydin, görərdin ki, hər kəs topuğunu yanındakının topuğuna birləşdirər, yapışdırardı. Uh, وعن عن uh, صفوف الرجال والنساء شلالي مجاضل سفلالي عن ابي هريرة قال قال رسول الله صلى الله عليه وسلم خير صفوف الرجال اولها وشرها اخرها وخير صفوف النساء اخرها وشرها اولها ابو هريرة رضي الله عنه في غنبرة صلى الله عليه وسلم بلد دين، ان خير لسا في برينجي ان شاريسا ə eh, axırıncı səfdir. Qadınların ən xeyirli səfi axırıncı, ən şərəfli isə 1-ci səfdir. Fadilatu sufufil uval və mayaminis sufuf. Öndəki səflərin və onların sağ tərəfinin daha fəzilətli olması. Anel Bəra ibn Azibin qala kana Rasulullah sallallahu alayhi və sallam yəqul innallaha və məlailikatu yusalluna ala sufufil uval. براء بن عازر رضي الله عنه ذكر في غنبار صلى الله عليه وسلم بلد يده، هيجة الله ذملاك لاري اندكس صلوات وعنه رضي الله عنه قال: كنا اذا صلينا خلف رسول الله صلى الله عليه وسلم احببنا ان نكون عن يمينه، يقبل علينا بوجهه قال فسمعته يقول: رب عذابك يوم تبعث عبادك. Həmçinin o başqa rəvayətə deyir ki, biz peyğəmbərin sallallahu alayhi və sallamın arxasında namaz qılarkən onun sağ tərəfində olmağı xoşlayardı. Çünki o öz o üzünü bizə tərəf çevirərdi. Sonra rəvayətçi deyir ki, mən onun belə dediyini eşitmişəm. Ey Rəbbim, bəndələrini dirildib həşr etdiyin gün məni əzabından qoru. Mən yaqumu xalfal imam إماماً أرخصاً من من عن أبي مسعود الأنصاري قال كان رسول الله صلى الله عليه وسلم يقول ليليني منكم أولو الأحلام والنهى ثم الذين يلونهم ثم الذين يلونهم Əbu Məsuud el-Ənsar rəziyallahu anh deyir ki, Peyğəmbər sallallahu alayhi və sallam belə deyirdi: "Mənim arxamda, aranızda ən dərrakəli olanlar dayansınlar, sonra onlardan bir az aşağı səviyyənlər, sonra da bir az aşağı səviyyənlər dayansınlar." Kərahətu s-saffi bayna s-sawari. Sütunlar arasında səf qurmaq məkruddur. Sütunlar arasında səf qurmağın məkruh olması. Ən Muaviya ibn Qurra an abih qala kunna nunha an nusaffa bayna as-sawari ala ahdi Rasulillah sallallahu alayhi ve sellem wa nutrad anha tardan. Muaviya ibn Qurra atasının belə dediyini rəvayət edir. Peyğəmbərin sallallahu alayhi ve sellem vaxtında bizə sütunların arasında səf qurmaq qadağan edilir və ora da dayanarkən qovulurduq. وإنما هذا في حق الجماعة أما المنفرد فلا بأس بصلاته بين العمودين إذا اتخذ سترة بو قداğa cemaatla namaz qılanlara aiddir amma tək başına namaz qılan kimsənin iki sütun arasında dayanmasına dayanması eyb etməz əsas odur ki qarşısına sətərə qoysun عن ابن عمر قال دخل النبي صلى الله عليه وسلم البيت وأسامة بن زيد وعثمان بن طلحة وبلال فأطال ثم خرج وكنت أول الناس دخل على أثره فسألت بلالا أين صلى قال بين العمودين المقدمين ابن عمر رضي الله عنهما دير في صلى الله عليه وسلم Osame ibn Zeyd, Osman ibn Talha, Bilal radiyallahu anhum ila Kabe'ye daxil oldu və orada namaz qılıb çıxdı. Mən ondan sonra şəhər daxil olan ilk adam oldum. Bilal'a yaxınlaşıb peyğəmbərin harada namaz qıldığını soruşdum. Bilal qarşıdakı 2 sütunun arasında deyə cavab verdi. El a'zaru fi tarkil cemaat. Cemaat namazına gəlməmək üçün məqbul sayılan üzrələr. في إنجيل جاء البرد والمطر شدة للسيوف باياغش هلندا عن نافع أن ابن عمر أذن في الصلاة في ليلة ذات برد وريح، ثم قال ألا صلوا في الرحال ثم قال إن رسول الله صلى الله عليه وسلم كان يأمر المؤذن إذا كانت ليلة ذات برد ومطر، يقول ألا صلوا في الرحال Nafi deyir ki, İbn Ömar radiyallahu anhuma küləklə və soyuq bir gündə namaz üçün əzan verdi və cemaatə dedi: "Namazı evinizdə qılın, çünki Peyğəmbər sallallahu alayhi və sallam soyuq və yağışlı gecədə müəzzinə namazı evdə qılın deməsini əmr edərdi." 3-cü huduru't-taam, yəni İbn Ömar qala qala Rasulullah sallallahu alayhi və sallam yemək başında oturduqda İbn Ömar radiyallahu anhuma Peyğəmbərə sallallahu alayhi və sallam belə dediyini rəvayət edir. Qara Rasulullah sallallahu əleyhi və səlləm izə vudiə əşao ahadikum və oqimətis salat fəbdəu bil əşai və la yəcəl hətə yəfrəğə minhu. E, yemək huzurunda həmçinin kiçik e, demə yemək başında oturduqda demə yemək başında oturduqda deyil, zaman yemək hazır olduğu zaman e, əgər yemək gətirilibsə, hazırdırsa Yəni birinci yeməkdən başlamaq. İbn Ömar radiyallahu anhu Peyğəmbər sallallahu alayhi və sallam belə də rivayet edir. Namaza iqamı oxunduğu zaman yeməyiniz gətirilirsə, ilk olaraq yeməyinizi yeyin və yeməyi qurtarmamış namaza tələsməyin. İbn Ömarın yeməyi gət yeməyi gətirirlər, digər tərəfdən namaz başlayardı. O isə imamın qiraətini eşidə-eşidə yeməyini bitirmədən namaza getməzdi. وكان ابن عمر يوضع له الطعام وتقام الصلاه فلا ياتي حتى يفرغ وانه لا يسمع قراءه الامام 4 مدافعه الاخبثين كبير وكيچيك سوباشي ان عائشه قالت سمعت رسول الله صلى الله عليه وسلم يقول لا صلاه بحضره طعام ولا هو يدافع الاخبثين يعني yani 3 üzürlerden cemaat namazına gəlməməsi üçün məqbul üzürlərdən 3-cü böyük və kiçik subaşı qısnadıqda Aişə radiyalla olan hədir ki, mən peyğəmbəri sallallahu alayhi və səlləm belə deyilənə eşitmişəm. Yemək hüzurunda həmçinin kiçik və böyük subaşı qısnadıqda namaz qılınmaz. Və bundan sonra gəlir e, salatul musafiri. Musafir namazı, musafirin namazı. Və qasru vacibun alal musafiri fi zuhri vəl asri vəl əşayi. Müsafirin zöhr, əsr və işa namazlarını qısaltması vacibdir. Qaləllahu təala və izə darabtum fil ardi fəleysa əleykum junahun an taqsuru minəssalati in khiftum an yaftinakumul ladina kəfəru. Nisə surəsi 101-ci ayədə Allah təala buyurur, səfərə çıxdığınız zaman kəfirlərin sizə zərər yetirəcəklərindən qorxarsanızsa ناماسك قصفة مقبولة 4 ركات لنماذج 2 ركات لن يكون لك عن يعلى بن أمية أنه سأل عمر بن الخطاب عن هذه الآية فقال إن خفتم أن يفتنكم الذين كفروا فقد آمن الناس فقال عمر عجبت مما عجبت منه فسألت رسول الله صلى الله عليه وسلم عن ذلك فقال صدقة تصدق الله بها عليكم فاقبلوا صدقته Ya Ali ibn Umeyya bu ayə haqqında Ömər ibn el-Xattabdan soruşmuş və demişdir: "Kafirlər sizə zərər yetirəcəklərindən qorxarsınızsa, ayəsi necə başa düşəcək? Axı bu gün insanlar əminamanlıqdadırlar." Yəni elə çıxır ki, bu gün səfər namazı qılınmalı deyil. Ömər isə cavabında demişdir: "Mən də sənin kimi təəccüblənmişdim." deyə bu haqqda peyğəmbərdən sallallahu alayhi və sallamdan soruşdum və o dedi: Bu Allah size Siz de onun kabul edin. وعن ابن عباس قال فرض الله الصلاة على لسان النَّبِيِّكُمْ في الحضر أربعا وفي السفر ركعتين، وفي الخوف ركعة ابن عباس رضي الله عنهما دش الله في Sallallahu alayhi ve sellem dili ila namazı size qeyri səfərdə 4, səfərdə 2, qorxu anında isə 1 rükaət fərz etmişdir. Wa an Umara qale salatussafarı rak'atan və salatul cum'ati rak'atan və filtru və adha rak'atan tamam qeyr qasr ala lisan Muhammed sallallahu alayhi ve sellem. Umar radiyallahu anhu deyir ki səfər və cümə namazı 2 rükaətdir. fitre ve kurban bayramlarında kılınan namaz da iki rükattır. Bu namazlar kısaldılmış değil tamdır. Bunu Muhammed sallallahu aleyhi ve sellem öz diliyle demiştir. Ve an Aişete galet es salatu avvalu ma furidat rakateyni fe uqirrat salatu seferi ve hadari. Aşar rədiyəllahu anha deyir ki, ilk vaxtlarda namaz 2 rüknət fərz buyurulmuşdur. Sonra səfər namazı bu sayıda qaldı, qeyri səfər namazı isə artırıldı. وعن ابن عمر قال صحبت رسول الله صلى الله عليه وسلم في السفر فلم يزد على ركعتين حتى قبضه الله، وصحبت ابا بكر فلم يزد على ركعتين حتى قبضه الله، وصحبت عمر فلم يزد على ركعتين حتى قبضه الله، ثم صحبت عثمان فلم يزد على ركعتين حتى قبضه الله، وقد قال الله لقد كان لكم في رسول الله اسوة حسنة. İbn Ömar rəziyallahu anhuma deyir ki, mən Peyğəmbərlə sallallahu alayhi və sallamla səfərdə yoldaşlıq etmişəm. O vəfat edənə qədər heç vaxt səfər namazını 2 rükaətən artıq qılmayıb. Həmçinin Əbu Bəkr ilə səfərdə yoldaşlıq etmişəm. O da vəfat edənə qədər heç vaxt səfər namazını 2 rükaətən artıq qılmayıb. Ömərlə də Səfərdə yoldaşlıq etmişəm. O da həmçinin vəfat edənə qədər heç vaxt səfər namazını 2 rükatdan artıq qılmayıb. Osman, Osmanla da səfərdə yoldaşlıq etmişəm. O da vəfat edənə qədər heç vaxt səfər namazını 2 rükatdan artıq qılmayıb. Belə ki, uca Allah buyurmuşdur: "Həqiqətən, Allahın Resuluna Allah'a qiyamət gününə ümid bəsləyənlər, Allahdan qiyamət günündən qorxanlar və Allahı çox zikr edənlər üçün gözəl örnəkdir, nümunədir." ابو نصر قال مسافة القصر، هانصير مسافة، سنن مازق سافنا غولار. اختلف العلماء في تحديد المسافة التي تقصر فيها الصلاة اختلافا كثيرا، حتى نقل ابن المنذر وغيره في هذه المسألة أكثر من عشرين قولا، وأصح حديث ورد في بيان ذلك وأصرحه كما قال الحافظ في الفتح ما رواه مسلم وأبو داود من حديث أنس قال كان رسول الله صلى الله عليه وسلم إذا خرج مسيرة 3 əmial və ya 3 fərasixə səllə rəkaətəyni. Alimlər namazın qısaldılmasını müəyyən edən məsafənin təyini haqqında çoxlu müxtəlif fikirlər irəli sürmüşlər. Hətta İbn Əl-Mundir və başqa alimlər bu məsələ haqqında danışarkən 20-dən çox rəy nəql etmişlər. Lakin ən doğru rəyə görə əslində səfərin təyini üçün müəyyən məsafə həddi yoxdur. Peyğəmbərin sallallahu alayhi ve sallam insanların xitab etdiyi ərəb dilindəki səfər məfhumu bu haqda yetərlidir. Çünki əgər səfərin təyin edilməsi üçün dediyimizdən başqa hansısa hədd olsaydı, o zaman Peyğəmbər sallallahu alayhi ve sallam heç vaxt bundan bir xəbər olmaz və səhabələri də bu haqda soruşmağı unutmazdılar. Nə də ki, onu bildikləri halda hamısı onu bizdən gizlətməzdilər. الموضع الذي يقصر منه عاصمة سافنا ساودليش ذهب جمهور العلماء إلى أن قصر الصلاة يشرع بمفارقة الحضر والخروج من البلد وأن ذلك شرط ولا يتم حتى يدخل أول بيوتها قال ابن المنذر ولا أعلم an-nabiyə <ETS> -nə sallallahu alayhi və sallam qəsrə fi səfər min asfari illa ba'da xuruji min al-Mədinə və qala ana sunəllaytu zuhra ma'a an-nabiyə sallallahu alayhi və sallam bil-Mədinə 4 və bi-dhil-Hulayfəti vəq'atayn. Əksər alimlərin rəyinə əsasən insan yaşadığı yerdən çıxdıqda artıq namazı qısaltmalıdır. Bu zəruri bir şərtdir. Həmçinin səfərdən qayıdarkən yaşadığı yerin ilk evlərini keçmədikcə namazı tam qılmamalıdır. İbn el-Munzir deyir: "Mənim bildiyim qədər Peyğəmbər sallallahu alayhi və sallam bütün səfərlərində namazları yalnız Mədinədən çıxdıqdan sonra qısaldardı." Ənəs radiyallahu an deyir ki: "Mən Peyğəmbərlə zöhr namazını Mədinədə 4 rükaət, Zülhüleyfədə isə əsr namazını 2 rükaət qılmışam." Eee bundan sonra gəlir: "Əl-müsəfir izə" Ə qama li qada'i hajjin walam yajmi' iqamatan yaqsuru hatta yakhruca musafir yad diyarda islerini görmək üçün daimi deyil müvəqqəti qalarsa oradan çıxana qədər namazları qısaldıb qılmalıdır. Ancabirin qala aqama an-nabiyyu sallallahu alayhi ve sellem bi Tabuk 20 yomana yaqsuru as-salata. Cabir rədiyallahu anhu deyir ki peyğəmbər sallallahu alayhi ve sellem Tabukda 20 gün qaldı və bu müddətdə namazları qısaldıb qıldı. قال ابن القيم ولم يقل صلى الله عليه وسلم للامه لا يقصر الرجل الصلاه اذا اقام اكثر من ذلك ولكن اتفقت اقامته هذه المده وهذه الاقامه في حال السفر لا تخرج عن حكم السفر سواء طالت او قصرت اذا كان غير مستوطن ولا عازم على الاقامه بذلك الموضع. İbnü'l-Qayyim, rahimeullah, deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ümmətinə filan müddətdən çox qalsanız namazı tam qılarsınız deyərək xitab etməmiş. Lakin onun bu müddətdə namazı qısaltması dəqiqdir. Sonra gəlir fe in azama al iqamete atamma ba'de 19 ka ma qala ibn Abbas aqama an-nabiy sallallahu alayhi ve sellem 19 yaqsur fe nahnu idha safan 19 qasarna wa in zidna atmamna. Agar musafir hemin yerdə qalmağı qərarlaşdırarsa, o zaman 19 gündən sonra namazları tam qılmalıdır. E, Necəki İbn Abbas radiyallahu anhuma demişdir, peyğəmbər orada 19 gün qalır namazı qısatmışdır. Biz də 19 gün qaldığımız müddətdə namazları qısalda, bundan çox qaldıqda isə tamam tamamlarık. Və bundan sonra gəlir el-cəmu beynəssaləteyni. İki namazı bir vaxtda qılmaq, yəni cəm etmək. Əsbabunun səbəbləri. Və bunun üçün müəyyən səbəblər olmalıdır. Onlar aşağıdakılardır. Birinci əs-səfər səfərdir. Ənəs ibn an Qalə canə Rasulullah sallallahu əleyhi və səlləm idər təhəla qabla an təziqaş şəmsu axhara zuhra ilə vaqti ləsri. Sümə e nəzəla fəcəma baynəhumə fəinzəqaş şəmsu qabla an yərtəhəla salla əz-zuhra sümə rəkibə. Səfərdə olmaq Ənəs rədiyallahu anh deyir ki, peyğəmbər sallallahu əleyhi və səlləm günəş zenit xəttini keçmədən öncə Yola çıxardarsa zöhrü əsrin vaxtına qədər gecikdirər, sonra düşüb 2 namazı bir vaxtda qılardı. Günəş zenit xəttini keçdikdən sonra yola düşdükdə isə zöhrü qılar, sonra yola düşərdi. Wa an muadin an-nabiyə sallallahu <Sessizlik> alayhi və sallam kana في غزوة تبوك إذا ارتحل قبل أن تزيغ الشمس أخر الظهر حتى يجمعها إلى العصر فيصليهما جميعا، وإذا ارتحل بعد زيغ الشمس صلى الظهر والعصر جميعا ثم سار، وكان إذا ارتحل قبل المغرب أخر المغرب حتى يصليها مع العشاء، وإذا ارتحل بعد المغرب عجل العشاء فصلاها مع المغرب. Muaz radiusullah deyir ki, Peyğəmbər sallallahu alayhi ve sellem Tabuk döyüşündə günəş zenit xəttini keçmədən öncə yola düşdükdə zöhrü əsrlə qılmaq üçün saxlayar və hər iki namazı bir vaxtda qılardı. Günəş zenit xəttini keçdikdən sonra e, yola düşdükdə zöhr və əsr namazlarını qılar. Sonra yola düşərdi. Məğribdən öncə yola düşdükdə məğribi işə namazı ilə qılmaq üçün e, e, gecikdirərdi. Yox, əgər məğribdən sonra yola düşsəydi onda işanı önə çəkib məğriblə qılardı. وعنه انهم خرجوا مع رسول الله صلى الله عليه وسلم عام تبوك فكان رسول الله صلى الله عليه وسلم يجمع بين الظهر والعصر والمغرب والعشاء قال فاخر الصلاه يوما ثم خرج فصلى الظهر والعصر جميعا ثم دخل ثم خرج فصلى المغرب والعشاء جميعا Əmoz radiyallahu anh, başqa rəvayətdə deyir: Biz Tebuk döyüşü zamanı Peyğəmbərlə sallallahu alayhi və sallamla birlikdə idik. Peyğəmbər sallallahu alayhi və sallam zöhrlə, əs ə, zöhrlə əsr, məğriblə işa namazlarını birləşdirdi. Bir gün o namazı gecikdirdi. Sonra iqamət qahından çıxıb ə, zöhrlə əsri qıldı. Sonra yenə iqamət qahınə qayıtdı və yenidən çıxıb məğriblə işanı qıldırdı həmçinin səbəblərdən ikinci yağışdır. Ə, yağış yağması nafi deyir ki, an-Nafi an Abdullah ibn Umar kana idha jama'a al-umara'u bayna al-maghrib wa al-isha fi al-matar jama'an ma'ahum. Əmirlər yağış yağan zaman məğrib və işa namazlarını bir vaxtda qıldıqda ibn Ömər də onlarla birlikdə qılardı. وعن هشام بن عروة أن أباه عروة وسعيد بن المسيب وأبا بكر ابن ابن عبد الرحمن بن حارث ابن الشام ابن المغيرة المخزومي كانوا يجمعون بين المغرب والعشاء في الليلة المطيرة إذا جمعوا بين الصلاتين ولا ينكرون ذلك. هشام بن عروة دير كأتاس عروة سعيد ابن المسيب وأبو بكر ابن عبد الرحمن بن الحارث بن هشام بن المغيرة المخزومي كنماز بن قل ما استيانا يغشلوا ججدا مغرب وعن موسى بن عقبة أن عمر بن عبد العزيز كان يجمع بين المغرب والعشاء الآخرة إذا كان المطر وإن سعيد بن المسي وعربة بن زبير وأبا بكر بن عبد الرحمن ومشيخة ذلك الزمن كانوا يصلون معهم ولا ينكرون ذلك Musa ibn Ukba deyir ki, Ömər ibn Abdüləziz yağışlı günlərdə məğrib və işa namazlarını bir vaxtda qılardı. Səid ibn el-Müseyyib, Urva ibn Zübeyr, Əbu Bəkir ibn Abdurrahman və o vaxtın şeyxləri onlarla bu namaz qılar və etiraz etməzdilər. وعن ابن عباس قال صلى رسول الله صلى الله عليه وسلم الظهر والعصر جميعا والمغرب والعشاء جميعا في غير خوف ولا سفر ابن عباس رضي الله عنه دير كي بيغمبر صلى الله عليه وسلم هش بير ويا يغش أول مدغ حالد زهر لإشانة بير وقت وعنه قال جمع رسول الله صلى الله عليه وسلم بين الظهر والعصر والمغرب والعشاء بالمدينه في غير خوف ولا مطر. Başqa bir rivayəti İbn Abbas radıyallahu anh deyir peyğəmbər sallallahu alayhi ve sellem Mədinədə olar ki heç bir təhlükə və ya yağış olmadığı halda zöhrlə əsər, məğriblə işa namazlarını bir vaxtda qıldı. وهو يشعر ان الجمع للمطر كان معروفا في أحد النبي صلى الله عليه وسلم ولو لم يكن كذلك لما لما كان ثم تفائدة من نفي المطر كسبب مبرر للجمع. ابن عباس رضي الله عنهما نهت السنند باشا الشلوج كيف صلى الله عليه وسلم زمان ضي 2 namazın bir vaxtda qılınması üçün səbəb idi. Əgər belə olmasaydı, onda İbn Abbas namazların birləşdirilməsinə açıqlama verərkən yağış amilini qeyd etməzdi. 3-cü isə al-hâcetu al-âridatu. Kafil iş çıxdıqda عن ابن عباس قال صلى رسول الله صلى الله عليه وسلم الظهر والعصر جميعا بالمدينة في غير خوف ولا سفر قال أبو الزبير فسألت سعيدا لما فعل ذلك فقال سألت ابن عباس كما سألتني فقال أراد ألا يحرج يحرج أحدا من أمته İbn Abbas radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu əleyhi və səmmədinə dəoları heç bir təhlükə və ya yağış olmadığı halda zöhrlə əsər, məğriblə işa namazlarını bir vaxtda qıldı. Hədisin rəvayətçisi Abu Əzzubeyr deyir ki, mən Səiddən bunun nə üçün etdiyini deyə soruşdum, o isə dedi: "Mən bu haqqda sənin kimi İbn Abbasdan soruşdum, o belə dedi. O ümmətindən heç kəsi çətinliyə salmamaq üçün belə etmişdir." وعنه قال جمع رسول الله صلى الله عليه وسلم بين الظهر والعصر والمغرب والعشاء بالمدينه في غير خوف ولا مطر قال ابن عباس ما اراد الى ذلك قال اراد الا يحرج امته باشqa bir rivayette ibn Abbas radiyallahu anhu deyir ki peygamber sallallahu aleyhi ve sellem Medine'de olar ki hiçbir tehlike veya yağış olmadığı halde zohrla asr magrible isha namazlarını bir vaqta qıldı ibn Abbas'tan bunu nə üçün etdi deyə soruşdular o isə belə cavab verdi o ümmətini çətinliyə salmamaq üçün belə etmişdir Qala al-imam Nawawi fi şarh Muslim və zəhəbə cemaatun min al-eymə ila jawaz al-cem' fi al-hadari li-l-hâceti liman la yettəxizuhu âdetan İmam Nawawi rahimehullah Allah ona rəhmet etsin Müslimü səh əsərinin şərhində deyir bir qrup alim qeyri səfərdə olarkən ehtiyac üzündən amma adət halını almamak şərti ilə iki namazı bir vaxtda qılmağın icazəli olduğunu demişlər وهو قول ابن سيرين واشهب ابن من اصحاب مالك وحكاه الخطاب عن القفال والشاشي الكبير من اصحاب الشافعي عن ابي اسحاق المروزي عن جماعه من اصحاب الحديث واختاره ابن منذر ويؤيده ظاهر قول ابن عباس اراد الا يحرج امته فلم يعلله بمرض ولا غيره والله اعلم ابن سيرين ومالكين olan لا يدر Həm Cinn el-Xattabi adlı alim bu rəyi Qaffal'dən, Şafinin tərəfdarlarından olan Əşşasi el-Kəbir'dən, Əbu İshaq el-Marwazidən və bir çox hədis alimlərinə nəql etmişdir. İbn Əlmunzir də bu rəyi seçmişdir. İbn Abbasın o ümmətini çətinliyə salmamaq üçün belə etmişdir sözləri zahiri baxımdan deyilən rəyə əsas verir, çünki İbn Abbas burada xəstəlik və ya başqa bir səbəb qeyd etməmişdir. Daha doğrusunu Allah bilir və bundan sonra cümə namazı gəlir. Hələlik bunla kifayətlənir. Allah təala eşidib yaxşılığa tabe olanlardan etsin. və sallallahu alə nəbinə mühamməd və alə alihi və səhbihi və sallam.